Hazırda mənə göndərilən bu e-mailə cavabı süni intellekt hazırlayır və birbaşa qarşı tərəfə göndərir. Mən heç nə eləmirəm. Çünki e-mailləri cavablandırmağa vaxtım yoxdur. Bəs siz özünüz bunu necə eləyə bilərsiniz? Quraşdırılması çox sadədir. Bunun üçün ilk olaraq Google Chrome internet brauzeri üzərindən Google-a Chrome Extensions açar sözünü yazıb axtarışa veririk. Daha sonra birinci çıxan linkə daxil olub yenidən axtarış bölməsinə Claude açar sözünü yazırıq. Bu zaman qarşımıza Claude AI-ın extensionu, yəni əlavəsi çıxacaq. Bizə lazım olan həmin extensionu birbaşa Chrome-a quraşdırmaqdır. Əlavəni quraşdırdıqdan sonra cavablandırılması lazım olan e-mailə daxil oluruq. Yuxarı sağ hissədə extension bölməsinə daxil olub Claude AI-yı açırıq. Bu zaman sağ hissədə belə bir panel açılır və sadəcə aşağıya bir sətir cümlə yazıram ki, bu e-mailə bu formada, bu dildə cavab hazırla və göndər. Avtomatik olaraq Claude AI bu e-mailin məzmununa uyğun olaraq sizin istədiyiniz formada cavabı hazırlayır və birbaşa qarşı tərəfə göndərir. Bu qədər sadə. Azercellin eksklüziv təqdimatında belə süni intellekt həllərindən xəbər tutmaq üçün bizim kanala abunə olmağı unutmayın. Hər həftə bir dənə faydalı həll paylaşıram.